Əldə edilmiş bu torpaq analizlərinin nəticəsində fermerlərə məsləhətlər verilmişdi. Bu məsləhətlər əsasən onların torpaqlarının keyfiyyətinin necə yaxşılaşdırılması ilə bağlı idi, bir də ki, torpaqların inteqri idarə edilməsi planlarının hazırlanması ilə bağlı idi. Aqrar məsləhətçilərə Bağman, Qarı Səyribənd və Karar kəndlərindən olan fermerlərin təsərrüfatlarında gəlirlərin hesablanması üzrə beynəlxalq ekspert tərəfindən təlimlər keçirildi. Növbəti mərhələlərdə isə aqrar məsləhətçilər hər bir fermer qrupu ilə birlikdə gəlirlərin hesablanması üzrə məşğələlər aparacaq. Qarı Səyribənd kəndindən olan fermer Şahin Məmmədovun sahələrinə baxış keçirildi. Onun üzləşdiyi mövcud çətinliklər müəyyənləşdirildi. Lazımi tövsiyələr verildi. Bütün məlumatların hamısını toplayıb analiz edirik. Məqsəd ondan ibarətdir ki, kənd təsərrüfatında ən yaxşı təcrübələri sınaqdan keçirdək və ərazi üçün ən uyğun olanların kənd təsərrüfatının naziri üçün sonra tövsiyə kimi hazırlayaq. Bir hektarə qədər sahədir burada götürdük və bunların təlimçilərin təlimi nəticəsində, öyrədilməsi nəticəsində öyrəndik ki, bura sorqo bitkisinin əkilməsi, noxud, lərgə bitkilərinin qarışıq əkilməsi daha məqsədə uyğundur. Ekoservi layihəsinin rəhbəri Stepan Kroel deyir ki, əsas məqsəd Azərbaycanda kənd təsərrüfatı məhsullarının istehsalına və emalına dair strateji yol xəritəsinə uyğun olaraq kənd təsərrüfatında ətraf mühitə ziyan vurmayan fəaliyyətlərin həyata keçirilməsini dəstəkləməkdir. Bizim məqsədimiz bundan ibarətdir ki, torpağın keyfiyyətini yaxşılaşdıraq. Əgər biz torpağın keyfiyyətini yaxşılaşdıraq, eləcə də digər tədbirlər tətbiq edə və fermerləri bütün bu işlərə inandıra bilsək, o zaman torpağın su tutma qabiliyyəti yaxşılaşdırılacaq. Bununla da daha yaxşı məhsul əldə edəcəklər. Tədbirdə fermerləri maraqlandıran suallar cavablandırıldı. Aqil Əsədov, Nərmin İbrahimova, Kürdəmir.